Salamlar, səhər açılan kimi siftə bismillah gedirəm dırnaqlarımı düzəltdirməyə. Saçımı da getdi. Saçımı belə yığdım. Necə gəldi çıxdım çünki gecikməmək üçün. Xoşum gəlmədi, kimsə gözlədim. Keçən dəfə 10 dəqiqə gecikmişdim. Özümü pis eləyirdim. Çünki başqasına istərsəniz vaxtına girirsiniz də. Mən də xoşum gəlmir gedəndə kimsə gözləyim, kimsə mənim vaxtıma girib. İstərsəniz 5 dəqiqə, 10 dəqiqə gecikəndə belə zəncirvari şəkildə hamı bir-birinin vaxtına girmiş olur. Bu da heç yaxşı bir şey deyil. Çünki indi elədir ki, hamı yəni işini planlayıb gedir salona. Quşların səsi gəlir qəşəng. Gedim çatım tez dırnaqlarımı düzəltdirim. Qızlar, əvvəli belədir. Görürsünüz nə boyda uzanıb dırnaqlarım. Mənlərim bunu biraz da dişmə salmışdım. Bunu buradan belə söyləmişəm. Mənim yaxınlarım, tanışlarım, nə bilim, sinif yoldaşlarım, qonşularım, iş yoldaşlarım, hər kəs özünü mənim vloqlarımda tapa bilər. Çünki mən xoşlayıram ki, real həyatda maraqlı hadisələrdən, başıma gələnlərdən, gördüklərimdən sizə də danışım. Hətta qızlar, son zamanlar bilirsiniz nə edirəm? Sizə maraqlı söhbət olanda tez qeydiyyatını aparıram, telefonda qeyd eləyirəm ki, gələn dəfə vloqda bu haqda danışacağam. Deməli, bir tanışım var, qızlar, xanımdır. Onun yoldaşı özünə bir biznes olaraq obyekt açır. Qız danışır ki, qonşuların tutmuş, nə bilim, qohumlarına qədər ən çoxdakı ən yaxın adamlar, dostlar, tanışlar o qohumun, tanışın xidmətindən yararlanmaq istəyəndə sanki əllərini ciblərinə atmaq istəmirlər. Misal üzərindən gedim. Tutalım bir nəfər özünə bir dənə balaca restoran açıb. Onun tanışları da gedirlər həmin restorana. Həmin restorana gedib yeyib içəndən sonra istəmirlər ki, həmin restoranda yeyib içdiklərinin pulunu ödəsinlər. Və yaxud da artıq məcbur qalırlar, ödəyirlər, amma elə bir ki, sir-sifət edirlər ki, biz niyə ödədik? Bu axı bizim tanışımızın yeridir. Amma mən düşünürəm ki, ən normalı bilirsiniz nədir? Əgər biri bir biznes açıbsa, birinci ona dəstək verən şəxs onun yaxınları olmalıdır. Yəni yeni bir biznes açan şəxs hələ özünə müştərilər toplamalıdır. Müəyyən bir müddətdən sonra o hələ qazanca çıxacaq. Bu mövzu ilə əlaqədar bir misal da çəkmək istəyirəm. Təxminən 5-6 il bundan qabaq əvvəlki evdə yaşayanda, yəni orada qonşumuz bir qız var idi. İmkanları o qədər də yaxşı deyildi və qız başlamışdı dırnaq ustalığı eləməyə. Öz gücünə öyrənməyə çalışırdı və mümkün qədər də münasib qiymətli olan məhsullar almışdı. Açığını desəm, əl işini o qədər də bəyənmirdim, çünki tez-tezə başlayırdı və çox da səliqəli işləmirdi. Amma buna baxmayaraq, sırf ona dəstək olsun deyə mən neçə ay onun yanına getdim. Qız danışırdı ki, onun yaxınları, qonşuları ondan küsüb inciyirdilər ki, niyə görə o pulsuz onların dırnağını işləmir. Mən amma həmişə belə düşünürəm ki, o tərs düşünən insanlar o həmin o biznesi açan şəxsin qabağa getməyini istəmirlər. Bəlkə də elə mənim izləyicilərim arasında da kiçik və yaxud da orta biznesçi olan şəxslər var. Maraqlıdır görəsən sizin də başınıza belə hadisələr gəlir. Ya da ümumən bu mövzuda sizin fikirləriniz necədir? Burada ustam deyirdi ki, düz deyirlər də, bax görsən arkadır. Çünki çox vaxt mənə gələn suallardan və yaxud da elə deyilən sözlərdən biri odur ki, dırnaqlarını qaynaq elətdirirsən özdə arka formasında. Amma qızlar, halbuki dırnaqlarımın anadan gəlmə forması belədir. Dırnaqların üstü gözəlləşdiyi kimi, eyni zamanda içində belə tərtəmiz eləyir. Keçən vloqların birində bir izləyicim belə bir rəy yazmışdı ki, niyə görə saçınızı keratin etmirsiniz? Qızlar, mən bir dəfə saçlarımı keratin etmişəm. Uzun illər bundan əvvəl, təxminən 2019 ya da ki 2018-ci il olardı. Bir dəfə mənim saçımı çox pis şəkildə yandırdılar. Qızlar, bu saç məsələsini sizə danışacağım, amma gəlin indi rəng seçək. Ustama dedim ki, açıq çəhrayı tonlarında bir rəng istəyirəm. O da mənə bu rəngə oxşar 5 dənə rəng çəkdi. Hamısı bir-birindən gözəl idi, çox xoşuma gəldi bu tonlar, amma baş barmağıma çəkilən rəngi bəyəndim. Bu dırnaq məsələsində də o qədər çətinlik çəkirəm. Hər dəfəsində girirəm internetdən qəşəng özümə dizaynlar tapıram ki, gələn dəfə gedəndə onu elətdirəcəm. Amma ki qızlar, o ki getdim çatdım salona, ya süd rəngi French elətdirirəm, ya da ki elə süd rənginin özü. Sizcə gələn dəfə dırnaqlarımı korreksiyaya gedəndə hansı rəng elətdirim və yaxud da nə elətdirim? Mən qızlar orada qalmışdım ki, 2018 ya 2019-cu ildə mənim saçımı pis yandırdılar. Ondan sonra mən depressiyaya düşdüm və saçlarımı qulağımın
ardından kəstirdim. Uşaqlığımdan bəri bu yaşıma qədər ilk və son dəfə idi ki, mən saçlarımı o qədər qısa kəstirmişdim. Saçımın öz təbii halı buruq olduğuna görə qısa saçda buruq o qədər də səliqəli görünmürdü. Məhz bu səbəbdən də hər gün mən saçlarımı ukladka eləyirdim. Ona görə də bir dəfəlik çözüm üçün mən getdim keratin etdirdim. Amma qızlar, keratin mənim saçımı dəhşətli dərəcədə tökdü. Hətta o dərəcə tökülürdü ki, mən qorxurdum ki, keçəl qalacağam. Baxmayaraq ki, Bakı şəhərinin çox məşhur salonlarından birində elətdirmişdim. Bu arada qızlar, kargomu götürmək üçün gəldim Kongoya. Nəysə qızlar, saçımı o qədər tökdürdü ki, qorxumdan bilmədim neyniyim. Dedim ki, ən yaxşısı keratini saçımdan yumaqdır. Normalda keratin elətdirəndə deyirlər ki, sulfatsız şampunlardan istifadə eləyin ki, keratin uzun ömürlü getsin. Nə bilim, dəniz suyuna girməyin. Mən də bunların hamısının əksini eləyirdim. Saçımı duzlu suyuna yuyurdum ki, keratini saçımdan axıdım. Ona görə də qızlar, mənim keratin macəram o qədər də yaxşı alınmayıb. Qızlar, dırnaqlarımı elətdirdim. İndi gedirik evə bunu açmağa. Bunun içində deməli qaynanama 2 dənə ayaqqabı almışam. Ramazan bayramında o mənə hədiyyə almışdı. Mənə hədiyyə vermişdi. Amma mən sifariş eləmişdim. İndi gəlib çıxır. Biraz gec verəcəm hədiyyəsini. Bir də ki, içində özümün köynəyim var. Köynəyi sifariş eləmişəm özümə. Çox qəşəngdir. Onu da sizə göstərəcəm. Qızlar, evə gələn kimi bu arada dırnaqlarımı da sizə bir daha göstərim. Çox qəşəngdilər. Rəngi əsl indinin rəngidir, yəni bahar. Bu rəng biraz kaprizli rəngdir. Yəni altda necə, altdakı geri zadı o qədər düzgün çəkməlisən ki, bu əyriliyi falan hər şeyi göstərir də. Nəysə qızlar, gəlin bunu açaq. Dırnağımın süfrəsini burada eləyim. Qayçı əvəzi. Qaynanam ortopedik ayaqqabı geyinir. Yəni maksimum rahat olması lazımdır ayaqqabının. Mən də ona görə o tərz ayaqqabılar seçmişəm. Bu öz köynəyim. Bunu açıb sizə göstərəcəm. Çox qəşəng bir şeydir. Baxın qızlar, bu ortopedik ayaqqabı gedir. Yəni açaq baxaq. Baxın, maksimum rahat bir ayaqqabıdır. Bu nədir? Ayda qızlar, içində qəşəngdir. Nə mənaya gəlir tam olaraq. Amma qızlar, çox keyfiyyətli bir şey oxşuyur ha, çox. Belə 43 ölçü almışam. Ümid edirəm ki, ayağına rahat olacaq. Normalda mama 40-41 deyəsən geyinir. Amma elə aldım ki, rahat olsun. İnşallah ki, böyük olmaz da ayağına. Çünki bir dəfə almışdım 42. O deyəsən balaca olmuşdu. Narahat eləyirdi onu. Yəni rahat olmamışdı. Baxın, belə bir şeydir. Çox qəşəngdir. Altını da göstərim sizə. Bu yəni sırf ortopedik gedir. İçi, bilməm, içini necə göstərim ki, görəsiniz. İçi tam olaraq yumuşaqdır da. Yəni necə yumuşaq. İçi tam ortopedik ayaqqabıların içində olan kimidir. Yəni belə ayaqqabı sifariş eləmişəm qızlar, baxın. Bir dənə də belə. Bu 42 ölçü eləmişəm. Mən niyə belə eləmişəm ki? Birini belə vermişəm, birini belə. Bu ortopedik ayaqqabı getmir qızlar. Amma ki, bu da yorumları falan baxdım. Bunun da içi yumuşaqdır, rahatdır və çox yüngül ayaqqabıdır. Yay ayaqqabıdır, baxın. Üstü zadı çox qəşəngdir. Bir dənə beləsinə götürdüm. Dedim ki, belə dəyişik geymək üçün məncə bu da qəşəng görsünlər. İnşallah ki, əsas odur ki, ayağında rahat qalsın və nə böyük olsun, nə kiçik, tam ölçüsü olsun. Altı da belədir, altını göstərim. Qızlar, indi bu köynəyi açım. Bu tərs köynək çoxdan da istəyirdim. Deməli, mən bunu alandan sonra, bu uzun qoldur. Mən bunu alandan sonra gördüm ki, sən demə bunun qısa qolu da var imiş. Amma qısa qolunu da almaq istəyirəm. Baxacam, görüm. Baxın, belə bir şeydir. Ən belə sevdiyim detay bilirsiniz nədir? Beli incə göstərmək üçün kəməri var, bağlanır. Bunu indi tam başa düşməyəcəksiniz burada. Gərək əynimdə geyinim sizə göstərəm. İndi gedirəm, yadınızdadsa, Zena Keramikdə şey düzəltmişdim, fincan. İndi gedirəm həmin fincanı götürməyə. Artıq 2 həftədir ki, gəlib götürə bilməmişəm. Vaxtım olmayıb. Həftə üçün çünki 6-ya qədər işləyirlər. Mən də 6-da elə işdən çıxıram. Ona görə indi gedirəm, onu götürüm. Kızlar götürdüm çoşkamı. Bir dənə açım göstərim də burada. Kamil, kömək elə də mənə tut bunu. Kızlara göstereyim.
Baxın qızlar, bu hissəsini 7-7 içini narıncı eləmişəm. Burada 5-2-0 mənim kodlarım. Belə qəşəng. Çox bəyəndim mən. Məncə qızlar gəldik biz meeting point'a. Buradan bir dənə steak burger götürdük, bir dənə də Texas götürdük. Biz bunları böldürəcək yarı-yarı belə. İkisindən də bir yemiş olacaq. Keçən dəfə mini burger yemişəm. Bir də Texas'ı çox yemişik burada. Çox qəşəngdir. Ən qəşənglərindən birincisi deyərdim Texas. Mini burger götürəndə 3 dənə balaca seçə bilirsiniz burada. Amma steaklə La Caprese ona aid deyil. Bir də qızlar sizə göstərəyim. Qızlar yoldaşımdır deyə demirəm, amma həqiqətən də maşallah olsun çox qəşəng burger hazırlayır. Və familin hazırladığı burgerləri yeyəndən sonra mən çox yerdə artıq burgerləri bəyənmirəm. Amma çöldə burger yemək istəyəndə ilk ağlıma gələn yer elə bura olur. Bilirsiniz ki, qızlar, steikin belə bişirmə dərəcələri var və biz steik burger dediyimizə görə onun da bişirmə dərəcəsini medium seçdik. Deməli, burun əməliyyatından öncə mən bura gəlmişdim. Burada video çəkmişdim. Amma deyəsən həmin vlogu mən heç editləyib paylaşa bilmədim. Əgər nəsə çəkmişəmsə, buralara bir yerə yerləşdirərəm. Burun əməliyyatından, biraz aşağı. Burun əməliyyatından öncəki görüntümü də üstündən artıq 3 ay keçib. 3 ay keçdi. 3 ay bundan qabaq gəlmişdi, yəni ki, bura indi də gəldik. Bilmirəm, indi yadımda deyil. Bəlkə də onları paylaşmışam sizinlə, amma mənə elə gəlir ki, paylaşmamışam. Çünki ondan sonra biraz tələsiyə düşdüm. Mən getdim burun əməliyyatına. Burun əməliyyatından çıxandan sonra da burun əməliyyatının vlogunu editləyib paylaşdım. Ondan əvvəl çəkdiklərimi paylaşmamışam deyə düşünürəm. Kokos yağından sonra sizə göstərməmişdim saçımı. Burada deyirəm, işıqlar qəşəngdir, burada göstəreyim. Baxın, parlaqlığı parlaq olub. Qızlar, yumuşaqlığı yumuşaq olub. Əsas mənə amma lazım olan dibini eləməkdir, qidalandırmağı. O da ki, bir müddət eləməlisən ki, daha sonra effektini görəsən. Analizaya baxanda. Qızlar, bu da mənim burun əməliyyatının öncəki halımdır. Burnumu görürsünüz. Hərdən elə bilirəm ki, çox böyük dəyişiklik yoxdur. Amma əvvəlki videolara baxanda, şəkillərə baxanda görürəm ki, yox, çox böyük dəyişiklik var. Qızlar, baxın, bu keçən il çəkdiyim videoda, hansı ki, vlog olaraq sizin üçün çəkmişdim, amma paylaşmamışdım. Burada mən 3 mini burger sifariş eləmişdim. Famil də Texas burger sifariş etmişdi. Keçən dəfə təsadüfən uşaqlıq dostumla rastlaşdım. Belə deyərdim, sinif yoldaşımla. Xanım bildirdi ki, sən demə məni izləyirmiş. YouTube'dan da, Instagramdan da, hətta Instagramdan da mənə yazıb, amma mən görməmişəm. Elə yandaca girdim Instagrama, gördüm həqiqətən də yazıbmış. Bir çox hallarda mən Instagramdan mənə yazılan mesajlara çatdırıb cavab yaza bilmirəm. Məsələn, adi blogerlərdə, YouTuberlərdə ola bilər ki, insanların çoxsu onlara xoş sözlər yazırlar və yaxud da çox nadir hallarda nəsə sual verirlər. Amma özünüz bilirsiniz ki, mənim kontentim online alışveriş olduğuna görə hər gün yüzlərlə Trendyol, Temu, YesStyle, nə bilim iHerb, Victoria's Secret və s. və ilaxır saytlarda mənə suallar gəlir. Sualların da çoxsu problemlərlə bağlı olur və həmin problemləri həll eləmək üçün də mən bir şəxslə uzun danışıram. Ona görə digərlərinə çox da vaxt ayıra bilmirəm. Nəysə qızlar, sözüm bunda deyildi. Həmin sinif yoldaşımla görüşəndə bəzi şeylər danışdıq. İstəyirəm onları sizlə bölüşüm. Vaxt edib görüşmək haqqında danışırdıq ki, qızın elə bil ürəyi açıldı. Dedi, bəs çox istəyərdim ki, mən də sizlərlə görüşüm, sənlə görüşüm, oturaq kofe içək. Amma çox təəssüflər olsun ki, yoldaşım bu şeyə yaxşı baxmır. Mən də sual verdim ki, nəyə yaxşı baxmır? Məsələn, mən çölə çıxmaq istəyirəm, qızlarla görüşmək istəyirəm. Deyir, hara getmək istəyirsiniz? Məsələn, deyirəm ki, kofe içmək. Deyir, yaxşı, mən səni apararam. Deyirəm, yox, qızlarla gəzəcək. Deyir, gəzmək istəyirsən, mən gedək səni gəzdirim. Qızlarla nə etmək istəyirsə, o deyir ki, hə, mən sənin üçün bunu eləyərəm. Mən bəyəm eləmirəm. Mən sənə yetmirəm. Niyə görə qızlarla eləmək istəyirsən? Mən də deyirəm ki, qıza, bəs sən ona izah elə ki, yəni qızlarla görüşmək o demək deyil ki, mən bunları edə bilmirəm deyə gedirəm onlarla eləyirəm. Sadəcə mən qızlarla görüşmək istəyirəm, onlarla vaxt keçirmək istəyirəm. Sinif yoldaşım mənə dedi ki, o qədər şey danışmışam, o qədər şey başa salmışam, onun başa düşmür ki, düşmür. Ona görə də artıq yoldaşımla keçirdiyim vaxt belə mənə o qədər yaxşı gəlmir. Biz bir münasibət içində ola bilərik. Bu çox gözəl bir şeydir. Amma hər birimiz
birimizin özümüzün şəxsi sərhədlərimiz olmalıdır. Əgər bir qadının və yaxud bir kişinin şəxsi sərhədləri sındırılıbsa, artıq sərhəd deyilən bir şey qalmayıbsa, əmin olun ki, bir müddətdən sonra siz dəyərdən düşəcəksiniz. Ona görə də qızlar, düşünürəm hər bir münasibətdə şəxsi sərhədləri qorumağı bacarmaq lazımdır. Yəni bu o mənaya gəlmir ki, əlimi vururam stola, mən də qız oğlu deyirəm ki, yox, mən gedirəm qızlarla görüşməyə. Belə bir şəkildə deyil təbii ki. Hər şey qarşılıqlı olmalıdır. Təbii ki, hər bir münasibətdə müəyyən şeylər var ki, biz onları qurban verməliyik. Amma qurban verərkən belə baxın ki, onlar sizin öncəliyinizdir ya yox. 5-6 il bundan əvvəl mən həmişə Adil Yıldırımın videolarına baxırdım. Deyərdim ki, mənim belə formalaşmağımda həmin videoların böyük rolu olub. Həm ikili münasibətdə, yəni şəxsi münasibətdə qadın, həm də biznes münasibətlərində qadının rolundan danışırdı. Bir qadını əsl qadın kimi formalaşdıran davranışlar, danışıq tərzi, hər bir şeyi orada izah eləyirdi. Həmişə ağlımda qalan bir şey var ki, oynayanda çalışın bütün kartlarınızı açmayın. Qarşı tərəf üçün həmişə maraqlı qalın. 20 illik, 30 illik həyat yoldaşınız olsa belə, sizdə onu maraqlandıran nələrsə olmalıdır. Qızlar, gəldim Rossmana. Burada baxdım ki, endirimlər var. Özümə bir dənə misilər su götürdüm. Orada keçdim Olivia'ya. Burada da endirimlər var idi. İstədiyim tonu burada tapdım, aldım. Çünki saçımı rəngləməliyəm. Qızlar, Allah utandırmasın. Ağlımda bir fikir var. Deməli, rəngimi aldım, boyamı aldım. Bu arada onu deyim ki, sizə endirimdəydi. Çox qəşəng endirim. Bu çekini tapsam inşallah göstərəcəm. Baxın qızlar, İmdilərim yaxşı görsənir. 13 manat 79 qəpik olub əvvəl. İndi 5 manat endirimə düşüb. Toplamda 8 manat 79 qəpik olmalı, səhv eləmirəmsə. Nəysə 10 qəpiyi də şeyə verdim, paketə verdim. Buna 10 qəpik verdim. 8 manat 89 qəpiyə aldım bunu. Amma mənə elə gəlir ki, mənim saçıma bəs olmayacaq. Mən bir dənə də bundan almalıyam. Amma qızlar, sizdən bir xahişim var. Daha doğrusu sizdən bir köməklik istəyirəm. Sizcə mən bunu özüm evdə qoyum, yoxsa gedim aşağıda, yəni buralarda bizim evə yaxın olan yerlərdə adi bir salonlardan birinə girim, deyim ki, bunu mənim saçıma qoya bilərsiniz. Elə eləyim. Sizcə nə edeyim? Qorxuram ki, evdə qoysam, alapalı eləyərəm, bir tərəfinə yaxşı qoyaram, bir tərəfinə yaxşı qoymaram. İnsan nə qədər də olsa özü yaxşı görmür də öz arxa hissələrini saçının. Sizcə mən bunu nə edeyim? Yəni çox qərarsız qaldım. Gəlin içindəkiləri sizə göstərim. Nə qəşəng gəldi bundan. Sizcə qızlar, evdə eləyim yoxsa orada eləyim? Yəni hardasa bir yerdə eləyim. Bu arada qızlar, sizə deyim, mənim öz ustam var ha. Mənim öz ustam bir rəngi saça bilirsiniz neçəyə qoyur? Adi rəngi ha, yəni deyim sizə xüsusi bir şey eləmir. Bir dənə rəngi saça, dip boyası, yəni ki uclar daxil, hamısı saça, yəni rənglər də özündəndir, yəni boyalar özündəndir. 100 manat, 120 manat arası qoyur. Keçən dəfə məsələn mənə 110 manatı qoymuşdum. Bu şampunudur. Bu nə idi belə? Maskasıdır. Bu arada qızlar, heç vaxt L'Oreal Excellence-dən almamışam, amma YouTube'da qızların videolarını gördüm, türklərin. Xoşum gəldi, dedim mən də alım. Bu desən hələ boyanın özüdür. Bu nədir belə? Başıma çəkmək üçün əslində özünün var qızlar. Bilmirəm, özüm evdə qoya bilərəm, yoxsa gedim. Siz yazın da, çox xahiş edirəm. Bir də belə əlcəyə çıxdı qızlar. İçindən bunlar çıxır. Belə. Qızlar, bu misyalar sudan aldım. Deməli, bu həssas dəri tipləri üçündür. Ona görə bundan götürdüm. Arxasında yazılıb da, bütün dəri tipləri üçün, o cümlədən həssas dərilər üçün. Götürmüşəm, şey eləyirəm, hər dəfəsində yadımdan çıxır ki, Azərbaycan dilində arxasında yazılır da bunun. Götürmüşəm, Google Translate açmışam, bir-bir bunlara baxıram, düzdür, yazmıram. Götürürəm belə tutanda, bu nədir bu? Alman dilini bilmirəm. İngilis dilini bildiyim şeyləri tərcümə edə bilirəm. Amma Alman dilini bilmədiyimə görə tuturam belə şəklinə bir götürür, tərcümə edir Azərbaycan dilinə. Sonra bir də baxıram ki, hər şey yazıblar. Dostum, mənə lazım olan məlumatları arxasına. Bundan aldım. Neçə vaxt, amma indi sizə göstərəcəm hansından istifadə edirdim. Baxın qızlar, əvvəl istifadə elədiyim buydu. Yəni son istifadə elədiyim hələ də Garnier'dir. Çünki mən Garnier'i çox bəyənirəm. Düzdür, Bioderma da çox gözəldir. Bundan bahadır qiyməti. Amma qiyməti həm münasibdir Garnier'in, həm də ki, yəni keyfiyyətini bəyənirəm də. Ona görə yəni daha bahalısına qaçmağı lüzum duymuram. Bu Rusiya istehsalıydı qızlar. Bu bitir. Bu da Almaniya istehsalıdır. Bunu da başlayacağım bunu bitirəndən sonra.
Qızlar, səhər yeməyindən sonra mən omega 3 atıram. Premium fish oil belə gedir. Ay Herb'dən almışam onu. Mənim ailəmin, qaynanam gildi, baldızım gildi, mamam gildi. Bunların, yəni hamımızın istifadə elədiyimiz bütün vitaminlərin hamısını biz Ay Herb'dən alırıq. Ona görə ki, həm qiyməti münasibdir, həm də orijinallığına, yəni əminik. Hər dəfəsində bunu deyirəm, çünki istəyirəm ki, mən yararlandığım kimi, mənim o əzizlərim, yaxınlarım yararlandığı kimi, mənim əziz izləyicilərim də yararlansınlar. Baxın, hər axşam mənim indi buna almışam 45 dənə içində qəm edən göstərim sizə. Baxın. B vitamini kompleksi gedir. Görün bunu özüm aça biləcəm. Həmişə Famil açır. Şükür açdım. Ay Allah. Çox qəşəngdir. Çələklidir. Elə bilin ki, çələkli jelibondur. Baxın. Şimdi göstərim orada. Çələkli jelibondur. Bunu yeyirəm. Əslində yaxşı olar ki, vitaminləri axşam saatlarında deyil də günorta saatlarında bir çoxlarını, məsələn omeganı mən səhər yeməyini yeyirəm, atıram. Amma bir çox dərmanlar var ki, saat 12-yə qədər atmağınız məsləhətdir. Amma mən bunu işə apara bilmirəm deyə ağırdır, deyirəm işdə qalmasın, evdə qalsın. Bunu ona görə axşamlar atıram. Ümid edirəm ki, yaxşı təsiri olar. Qızlar, mənə belə bir hədiyyə gəlib. Moonlight səhifəsindən, Instagram hesabları da elə belədir. Moonlight gedir. Çox incə bir şəkildə bağlayıblar bunu. Gəlin açaq baxaq. Qızlar, əslində Instagramda paylaşmışdım, amma əminəm ki, buradan məni izləyib Instagramda olmayanlar da var. Qızlar, buralara Instagram hesabımda yerləşdirirəm. Məni oradan da izləyin, izləməyə alın. Çünki orada hər gün story atıram, hər gün. Amma YouTube'da hər gün paylaşım eləmirəm. Bu da Şam səhifəsidir. Çox xoşuma gəldi. Açmışam, bir dəfə baxmışam. Amma dedim, burada da paylaşım. Biraz tərəf-tərəfə gedib, amma heç nə olmaz. Qızlar, o qədər qəşəng qoxusu var. Yəni biri lavandadır, biri lavanda ətirlidir. Bu açan kimi qoxusu vurur adamın. Biri də ki, yasəmən ətirlidir. Ürəyim getdi də qızlar. Bunlar çox gözəldir. Qiymətləri də münasibdir. Girib baxarsınız. Mənə hədiyyə gəlib. İstədim sizlə də bölüşüm ki, belə hədiyyəli qəşəng bir dəstlər istəyirsinizsə, baxın, bu Moonlight səhifəsindən əldə edə bilərsiniz. Bura qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Sizlərin hər birinizi sevirəm. Sevgi ilə qalın. Hələlik.